Salam aleykum. Hardayam, hökməli, qov yollayam. 3 dənə yan yana ev çıxıb. Üçü də kupçaldı. Gözəl də proyektləri var. Qiyməti də normal qiymətli olub bir gün. Yoldan nə qədər məsafədir? Yolun qırağıdır. Yoldan ikinci yer 10 metr. Təbii ki, tam hazır ideal remontdan verəcək kupçalı sənətli qəşəng qabağı balkonlu gözəl proyektli evdir. Dəmin içərisində 3 dənədir var yan yana. Hansını istəsən seç al. Başdakının həyəti daha böyükdür. Ortadakı eyni proyektdir. Baba gəldi, bu qapılar bahalı qapılardır. Gəldi, sağda bir dənə mətbəximiz var. Ölçülər normaldır. Qaz, su, işıq, şotiklər hamısı qaydasındadır. Baxın, burdan da gəldi, bir dənə burada bir qəşəng zalımız var. Zalın ölçüsü normaldır. Yerinə görə, sənətinə görə, yəni yaxşı var yəni. Bu qəşəng yuxarısının altıqlarını çəkib. Düzəldib, tam hazır verir 52 min. Nə verərlər, etsin. Bu qiyməti var, yox. Harada var. Bax, bir dənə burada qəşəng böyük yataq otağımızdır. Ölçülər normaldır. Arxa tərəfindən də yer saxlayıb, hər yanından da verib, evə də kupça ala bilərsiniz rahatlıqla. Yəni, ona görə. Bir dənə buradan gəldik, solda detsik otağımızdır. Bunun da ölçüləri normaldır. Hazır, bax, torpağın kupçası var, verib evə də götürə bilərsən, paket sənət edə bilərsən. Tamam, salın uzayı da təmirlidir. Bax, hamısınız aksesuarlar hamısı qaydasındadır. 52 minə 3 dənədir. Rəlhansın, rəng bərək, seçim seçim. Sönür rəng, bax, hər şey düzəlinə veriləcək. Bax, həyətin, bax, qəşə burada balkonu da var. Alaqı saxlayın, inşallah yolunu qoyaq, sağ olun.